videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Rusya ile mövcud fikir ayrılıqlarına baxmayaraq, Gürcistan hansısa formada 3+3 formatında təmsil olunmalıdır. Telegraf.com haber verir ki, bunu Gürcistan Xarici İşlər Naziri David Salkalyani deyib. Stat. Əlbəttə, ərazilərin işğaldan azad edilmədiyi şəraitdə bu format və bəzi infrastruktur layihələrini müzakirə etmək çox çətindir. Amma bu mövqe haqqında ictimaiyyəti məlumatlandırmaq istəyirəm. Bu cür böyük geosiyasi layihələrdə ən azından hansısa formada təmsil olunmalıyıq. Statın sonu. Altılıq formatı 2-ci Qarabağ müharibəsindən sonra Türkiyə və Azərbaycan tərəfindən irəli sürülüb. Format bölgə dövlətlərinin regional əməkdaşlığı üçün nəzərdə tutulub. Rusiya, Azərbaycan, Türkiyə və Ermənistanın razı olduğu formata İran və Gürcistanın da qatılacağı ehtimal edilirdi. Rusiya faktorunu əsas tutaraq buna əvvəlcə etiraz edən Gürcistan öz mövqeyini tədricən yumşatmağa başlayıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.